Salam, Azərbaycan dilində xəbərlər proqramı Muhammedin 20.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. Yurdistanda koronavirusa yoluxma hallarının sayı hər gün artır. Bugün COVID-19'un 1351 yeni hal aşkar edildi. Virustan daha 14 pasiyent vəfat etdi. Onlar arasında 1-30 yaşına qədər olan qadın var. O, Tbilisi Dəniz Xəstəxanasına müalicə olunurdu. Pasiyent 18 oktyabrda Ninozmindan köçürüldü. Onda klinikaya daxil olan kimi sağlamlıq baxımından onsuz da çətinliklər qeydə alınırdı. Kutaisi yoluxucu xəstəliklər klinikasında iki pasiyent koronavirusdan vəfat etdi. 73 yaşlı Qalidən bir kişi və Samagrelodan 70 yaşlı bir qadın. Hər iki pasiyentin xilas etməyə maniyə törədən əlavə xəstəlikləri var idi. Son 24 saat ərzində Kutaisi yoluxucu xəstəliklər klinikasında koronavirusa yoluxan 12 pasiyent əlavə edildi və 9-u sağaldı. Klinikanın tibbi direktorunun sözlərinə görə hazırda klinikada 70 pasiyent müalicə olunur. Nodar Maglaperidze'nin sözlərinə görə hazırda klinikaya 70 pasiyent əlavə edildi. Pandemiya şəraitindən klinika idarə etmənin yeni sistem barədə başnazir bugün açıqlamalar verib. Georgi Qaxaryanın sözlərinə görə dünya praktikasına oxşar olaraq, Gürcüstanda da koronavirusa yoluxan və vəziyyəti yüngül olan pasiyentlər evdə idarə olunmalıdırlar. Vəziyyəti ağır olan pasiyentlərə gəlincə onlar xəstəxanaya yerləşdiriləcəklər. Təxirə salınmaz yardıma ehtiyacı duyan pasiyentlər təcili yardım qrupları operativ qaydada ziyarət edir. Təxirə salınmaz tibbi yardıma ehtiyac olmayan pasiyentlər isə ola bilsin müəyyən gecikmələrlə reaksiya verilsin. Bu barədə Fövqəladə Vəziyyətin Koordinasiyası və Təxirə salınmaz yardım mərkəzinin tibbi təminat və çağırılmaların idarə edilməsi şöbəsinin rəhbəri Yamiran Qoqitecə bildirib. Onun məlumatına əsasən gecikmə konkret vəziyyətdə daxil olan zəngilərin sayından asılıdır. Qoqitecze həmçinin təcili yardımın ilk olaraq yardım göstərdiyi pasiyentlərin hansı prioritetlər əsasında seçildiyinə də izahat gətirib. Həkimlərin yoluxması məsələsinə gəlincə Qoqitecze'nin də qeyd etdiyi üzrə təxirə salınmaz yardım xidmətinin göstərilməsini heç bir təhlükə təhdid etmir. Zugdirinin mərkəzində Qamsaxurdiya küçəsində yerləşən Gürcüstan bankında silahlı şəxs insanları girov götürüb. Daxili İşlər Nazirliyinin məlumatına görə banka silahlı şəxsin hücumu ilə bağlı məlumat Daxili İşlər Nazirliyinə təxminən saat 14:21-də daxil olub. Cinayətkar avtomat əl qumbarası ilə silahlıdır, həm bank işçilərini, həm də klientləri girov kimi götürüb. Daxili İşlər Nazirinin müavini Qaxa Səbanacının məlumatına görə Daxili İşlər Nazirliyi girov götürülən şəxslərin sağlamlığı və təhlükəsinin maksimal şəkildə qorunması və onların sərbəst buraxılması üçün maksimumu edir. Baş İstintaq Qurumu Gürcüstan-Azərbaycan sərhədinin razılaşdırılması məsələsi üzrə komissiyanın hazırki sədri Laşa Darsalyan dindirib. O, istintaqa komissiya çərçivəsində əldə olunan yeni materiallar və materiallar üzərində həyata keçirilən ekspertizanın nəticələri ilə bağlı məlumat verib. Bəhsi keçən nəticələrə görə 2006-2007-ci illərdə demarkasiya komissiyası çərçivəsində 1938-ci ilin 200 min miqyasındakı xəritədən istifadə Gürcüstanın lehinə olacaqdı, hansı ki relevant olaraq qiymətləndirilib. Laşa Darsalya onu da qeyd edib ki, sözü gedən materialları Azərbaycan tərəfinə ötən il təqdim ediblər və onların mövqələri də məlumdur. Dağlı Qarabağ münaqişəsi zonasında döyüşlər səhərdən bəri davam edir. Tərəflərin fikrincə, cəbhə xəttinin cənub istiqamətində vəziyyət xüsusilə gərgindir. Lakin vəziyyətin ciddi bir dəyişikliyi barədə məlumat mövcud deyil. Ermənistan bildirir ki, Azərbaycan tərəfi cəbhə xətti yaxınlığında regional mərkəz Mardagerdi atəşə tutub. Yerevanda həmçinin bir Azərbaycan təyyarəsini vurduqlarını iddia edirlər ki, məlumat Bakıda inkar edilir. Azərbaycan hərbiçiləri münaqişə zonasının cənub hissəsindəki hücum nəticəsində erməni hərbi birləşmələrinin məhv edildiyini bildirir. Bakı həmçinin Azərbaycan hərbiçilərinin Cəbrayıl rayonundakı başqa bir yaşayış məntəqəsini azad etdiyini iddia edir. Lakin bu məlumat təsdiqlənmir. Azərbaycan prokurorluğu Ermənistan ordusunun sentyabrın 27-sində atəş açmasından bəri 63 mülki şəxsin öldüyünü və 292 nəfərin yaralandığını bildirdi.
Rusiya Xarici İşlər Naziri Sergey Lavrov ermən və azərbaycanlı həmkarları ilə ayrı-ayrı görüşdü. Rusiya Xarici İşlər Nazirliyinin yaydığı açıqlamalarda bildirilir ki, danışıqlar zamanı Dağlıq Qarabağ münaqişəsi zonasında atəşkəs razılaşmasının həyata keçirilməsi ilə bağlı məsələlər müzakirə edildi. Bəyanata görə onlar münaqişənin həlli üçün şərait yaradılması məsələsində müzakirə etdilər. İclasdan əvvəl Vladimir Putin tərəflər ilə telefon vasitəsilə danışdı. Gürcüstan və Ukrayna NATO-nun dəyərli tərəfdaşlarıdır. Bu barədə bəyanatı Şimali Atlantik Alyansının baş katibi Brüsseldə keçirdiyi mətbuat konfransına verib. Ian Stoltenberg'in dediyinə görə bu iki ölkə ittifaqı missiyalarında iştirak etdikləri üçün NATO-nun vacib tərəfdaşlarıdır və Qaradəniz ittifaqı üçün isə strateji əhəmiyyətli bir bölgədir. NATO baş katibi mətbuat konfransı 22-23 oktyabr tarixlərində keçirilməsi planlaşdırılan Alyans Müdafiə Nazirləri toplantısına həsr olunmuşdu. Tasi Beynəlxalq Universiteti təntənəli şəkildə açıldı. Açılış mərasimində Gürcüstan Prezidenti Salome Zurabişvili, Başnazir Georgi Qaxariya, Parlamentin sədri Arçil Talakvadze tamaşaçılara və tələbələrə müraciət etdi. Tədbirdə bir neçə birinci kurs tələbəsi də and içdi. Tədbirdə hökumət və parlament üzvləri, diplomatik korpus və beynəlxalq təşkilatların nümayəndələri iştirak edirdilər. Bu, sizə bugünü çatdıracağım son xəbərdir. Sizinlə sabaha dək sağ olaşıram. Sağ olun, salamat qalın. Səsin gizliliyini qanun qoruyor. Bütün seçicilər öz seçimində azaddırlar. Yadda saxlayın, səs vermək gizlidir və heç kimin seçiminizə nəzarət etmək və ya onu açıqlamaq hüququ yoxdur. Səs verməyin gizliliyini təmin etmək üçün kabinədə foto və video çəkmək qadağandır. Sənin seçimin qanundur. MSK